Son günlər havaların kəskin şəkildə soyuması məktəblərin istiliklə təmin edilməsi məsələsini gündəmə gətirib. Əməkdaşlarımız təhsil ocaqlarında istiliklə bağlı mövcud vəziyyətin necə olması ilə maraqlanıb. Qazax şəhərinin 1 və 3 saylı mütəhsil məktəbi müasir istilik sistemi ilə təchiz edilib. Qazax şəhər İsmət Qayıbov adına 3 nömrəli tam orta məktəbdə təhsil alıram və burada çöl nə qədər soyuq olsa da siniflərimizin hər biri istiliklə sağ olsun dövlət tərəfindən təmin olunur. Sinifimiz istidir və biz ona görə də məktəb formamızda oturub dərslərimizi yaxşı vəziyyətdə keçə bilirik. Mən öz oxuduğum məktəbdən çox razıyam. Havalar soyumuş olsa belə bu məktəb təmirli və istidir. Onun soyuq olmasına baxmayaraq artıq məktəbimizdə istilik sistemi tam işə düşübdür. Noyabr ayının 15-dən istilik verməyə başlayıb. Otaqlarımız tam istidir. Görürsünüz, otaq yaxşı, normal temperatur var. İstilik sistemimiz yaxşıdır. Hər gün atapyenlərimiz yoxlanır, hava salınır və demək olar ki, heç bir problem yoxdur. İstilik sistemi ilə təmin olunmuşuq. Demək, istilik sistemimiz mərkəzləşmiş istilik sistemidir. Hər bir sinifdə də radiator quraşdırılıbdır və uşaqlar da rahat məktəbli formasında dərslərdə iştirak edirlər. Qeyd edək ki, məktəblərdə sinif ocaqları ilə yanaşı, dəhlizlərdə də istilik mövcuddur ki, bu da şagirdlərin yüngül geyimdə dəhlizlərdə hərəkət etməsinə imkan yaradır. Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Qazax. Нужно сперва метр куб превратить во что? У нас 10 дециметров.